baş narkotiklərlə mübarizə idarəsi Narkotələ 40 adlı əməliyyat keçirib. 5 milyon manatlıq narkotik qanunsuz dövriyədən çıxarılıb. Fevralda paytaxt və bölgələrdə 40-dan artıq əməliyyat keçirilib. Nəticədə 52 nəfər və 3 mütəşəkkil dəstənin üzvü saxlanılıb. Onlardan onu ölkə ərazisində narkotiklərin tədarükü ilə məşğul olan şəxslərdir. Əməliyyatlarla qara bazarda dəyəri 5 milyon manat olan 151 kilogram narkotik vasitə və 4751 ədəd psixotrop tərkibli metadon, tramadol və lirika həbə ələ keçirilib. 17 kilogram olmuşdur. Şəhərində yatsın, qartmağın bilmək. İlkin dindirilmə zamanı saxlanılan şəxslərin əksəriyyətinin qeyri-qanuni yollarla İrandan ölkəmizə gətirdikləri narkotikləri əsasən paytaxt ərazisində satmaq üçün əldə etdikləri müəyyən olunub. Bu sizin üzərinizdə nakil olan marifan əvvəzə çıxırdı, İran vətəndaşı. Necə edirəmsiniz? İnternet. Masalıda keçirilən əməliyyat zamanı saxlanılan dəstə üzvləri müqavimət göstərərək qaçmağa çalışsalar da, polis əməkdaşlarının sayıqlığı nəticəsində bu cəhdin qarşısı alınıb. Faktlarla bağlı cinayət işləri başlanılıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.